Əslində bütün məsələlər parlamentdən başladı. Salam mələk. Salam mələyküm. İki paçka parlament, bir dənə də bafla. Burada sənə satdıq mal yoxdur. Bu mənim atamdır. Kənddə çox yetim atalıq eləyib. Çıx bayra. Hər kəs onu Səlim dayı kimi tanıyır. Kəndin axsaqqalıdır. Dövlətin cəmaata verdiyi torpaqları zorla ələ keçirmək istəyən mafiya ilə kəllə-kəlləyə gəlib. Bu kişinin